Adem'le Havva ne için deyirlər, uzun müddət ağladılar, tövbe elədilər. Çünkü başa düştüler ki, heç neye allanıblar. Faciə bundadır. Adam heç neye allanır, neye sallansa belki adamı yandırmaz. Qiyamətdə hamı başına vuracaq ki, mən heç neye allandım. Müqayisəyə gəlməz bir dərəcədə. Yəni az ləzzət, çox ləzzət də deyil. Nəcasətlə pak neymətlər arasında seçim eləyirdim. Mən nəcasəti seçdim. Yoxluğu seçdim. Bunun dərinliyinə vara bilsək, çox yaxşı olardı bizim halımız, vəziyyətimiz. Bu yandan sənə ləziz, gözəl dadı ilə səni cəzb eləyən, mən yemək misal deyirəm ki, sadə olsun da hamımız üçün. Ən gözəl neymətləri süfrəyə düzüblər. Bu yanda yenə deyirəm, çürümüş bir meyvədir, heç yaxın düşmək olmur. Onun müqabilində şeytan bunu təklif elədi, aldandı. Başı ona görə döyülürlər insanlar. Qoxusu aləmi bürmüş, üzünə baxmaq lazım olmayan bir şeylə səni aldatdı, apardı. Rahat müqayisə eləsən, sakit. Onu görəcəksən sən. O iki şeyi müqayisə eləyə bilsən, aram. Görəcəksən ki, burada seçim eləməli bir şey yoxdur. Bəs necə olur biz aldanırıq? Bilirsiniz necə? Səs, küy, hay, təbliğat falan şeytanın işləri də bunlar. Gözünü bağlayır. Ona imkan vermir. Yoxsa gözünü açıq qalsa mübarizə lazım deyil. Birdən-birə hay, huy, ətrafını bəzəyir. Heç nə yoxdur, heç nə. O səs-küy yaparır səni. Qiyamətdə bu aşkar olan da adam yandıracaq. Adam perişan olacaq ki, özü heç nə idi, özü çirkinlik idi. Ətrafında bir dənə yalan səs-küy yaratmışdı. O səs-küy ilə apardı, azdırdı və qiyamətdə baxır, gülür sənə. Deyir ki, sən bu oda layiqsən. Ən ağır sözləri şeytan deyir adama, özü. Ən ağır sözləri deyir. Yoxsa biz elə bir böyük mübarizə. Allaha inanmamışıq. Allah deyir, yuridullah bikumul yusr. Allah sizə asanlıq istəyir. Və la yuridu bikumul usr. Sizə çətinlik istəmir. Deməli, çətin bir şey yoxdur ortada. Çətinləşdirən var yalancı təbliğatla. Murdar bir şey, nəsə bir mənalı bir şey kimi təqdim etsən, biraz aram ol, onun səsini batır, deyirəm, tələsmə, tələsmə, gəl müqayisə eləyək. Vəssalam, qısa müqayisədə hər şey aşkar olacaq. Sadəcə özünə düşünmək fürsəti ver, haya düşüb getmə, səsküyə düşüb getmə, şeytanın aldadıcı səsküyünə düşüb getmə. Dinin xeyri o qədər aşkardı, o qədər aşkardı. Ki, dərin zəka tələb eləmir. Bütün bunlar müqəddimə idi. Bir xüsusiyyət haqqında danışacağım bugün. Həmişə ayrılan vaxt da qədər, yəni ondan çox keçməyəcək, qısa olacaq inşallah söhbətimiz. Bir xüsusiyyət haqqında danışacağım ki, o xüsusiyyət bizdə olsa, çox rahat yaşayarıq. Çox aram yaşayarıq, asuda yaşayarıq. Və bunu bugündən başlasaq özümüzdə tərbiyə eləməyə, bacarsaq, yəni diqqətli olsaq eləyə bilərik. Öyle bir xüsusiyyətdir ki, səni içdən nə narahat eləsə, o xüsusiyyətlə o narahatçılığı aradan apara bilərsən. İstənilən narahatçılıq doğuran məsələ, o xüsusiyyətlə qarşılaşdıqda o xüsusiyyət narahatlığı aradan aparmaq gücündədir. İstənilən narahatlığı aradan aparmaq gücündədir. Bu xüsusiyyət bəndəliyin ən ali dərəcəsidir. Hədislərdə var ki, ən üstün sifətdir. Hətta bəzən deyirlər, rizadan da üstündür. Riza nədir? Riza Allahdan razı olmaqdır da riza. Rizanın mənası budur. Bir cəhətdən deyirlər, riza uca məqamdır. Allahdan hər halda razı olmaq. Amma bəzi hədislər var, deyir ki, bu deyəcəyim xüsusiyyət rizadan da üstün xüsusiyyətdir. Ən üstün xüsusiyyətdir. Riza balaca məqam deyil, ya eyyətuhən nəfsül mütməinnə, ey aram olmuş nəfs, irci ilə Rabbi ki, dön Rəbbi və tərəf radiyyətən mərziyyə, sən Allahdan razısan, o səndən razıdır. Bu xüsusi bir məqamdır Riza. İmam Hüseyin deyir de, Rizəm bi qəzayik. Bu belə bir məqamdır. Amma deyirlər, bu sifət ki, mən ondan danışacağım, o sifət Rizadan da üstündür. O hansı sifətdir, siz çox yubatmayayım, təvəkkül. Allaha təvəkkül eləmək. İşləri Allaha tapşırmaq,
Ufevvizu emri ilallah. Kur'an'dadır bu. İşlerimi Allah'a həval edirəm, Allah'a tapşırıram, sənə tapşırıram. Bu qəlbdəki bir haldır. Bacardığım və bacarmadığım işleri sənə tapşırıram. Bu benim çətindir, çətin olmamalıdır. Çox asan olmalıdır. Körpə uşaq üçün çətin idi ata-anaya arxalanmaq. Körpələr necədir? Atasına, anasına arxayındır, arxalanır, sökənir. Test keçiriblər, şəkilləri qoyublar insanların qarşısına. İki nəfər qadın oturub, üzbəyə söhbət edir. Bir dənə də uşaq oynayır. Deyiblər, tapın görə bu uşağın anası hansı xanımdır. Üzləri də görünmür ki, oxşadasan, bənzədəsən. Bir dəstəsi tapıb, bir dəstəsi tapmayıb. Sonra məntiqi izah ediblər ki, uşaq adətən oynayanda elə yerdə oynayır ki, anasını görsün həmişə. Ondan xatircəm olsun, arxayın olsun, rahat oyunun oynasın. Üzü hara dayanıbsa uşaq, ana odur çox hallarda. Çox hallarda ana odur. Üzü kimə tərəf dayanıbsa. Uşaq arxayındır. Məsələn, cəmaatın içində olanda hey baxır anasına, oynayır rahat. Bir dən adam çoxalanda yine gözü oradadır ki, o məni görür. Ya gəl deyirsən, buradasan, mən oynayayım. Ondan arxayın olur. Biz o uşaqdan daha çox Allah'a ehtiyaclıyıq və bizim Allahımız o anadan qat-qat, yəni müqayisə olub, ananın yaradanıdır. Ananın nəyə gücü çatır ki, uşaq ona arxalanır. Ən qüdrətlidir. Bizdən bir şey istəyib ki, mənə təvəkkül elə, arxayın yaşa, rahat yaşa. Qüdrətə diqqət eləməkdir təvəkkül. Mən bunu sizə keçmişdə demişəm, iki şeyə diqqət eləyəndə işlər düzəlir. Mənim hər şeyə gücü çatan Allahım var. Her şeye gücü çatan. Ve benim mehribanların en mehriban olan Allah'ım var. O kudretli olsaydı, mehriban olmasaydı biz nicaran olmalıydı. Ne olsun kudreti var, mehriban değil. O kadar adam var, kudreti var, mənə kömək eləmir. Çünkü mənə istəmir. Her kudreti olan ben mənə kömək eləyir, yok. Adam var ki, bir sözüyle mənim problemim məlli olar. Mənə, çünkü mənə tanımır, sevmir. Allah iki cəhətdən bizi aram eləyir. Bir kudretliyəm deyir, gücüm her şeye çatır. Bir mehribanam. Bu sifətdən ikisindən biri olsaydı, bəs eləmirdi. Ola bilə biri çox mehriban ama gücü çatmır. Ola bilə biri çox qüdrətli ama məni sevmir. Allah iki sarıdan bizi arxan edir ki, mən sizi çox-çox sevirəm və mən hər şeyə qadirəm. Bilirsiniz, dərin həqiqətlər çox sadə cümlələrdir əslində. Çox qəlizləşdirmək lazım deyil. Hərdən deyə bilərsən, bunu bilmirik bunu. Heç elə bu sadə iki cümlədə görərsən, hər şey həll olunur. Elə hər şey fəlsəfə açmaqda deyil. Adam bir dəfə inana ki, güclü, qüdrəti hər şeyə yetən və səni səndən çox istəyən mərhəmətli Allahım var. Təvəkkür bu iki xüsusiyyətdən qaynaqlanır. Və bu xüsusiyyət rizadan üstündür. Təvəkkül yəni işi Allaha tapşırmaq. Allaha arxayın olmaq. Allaha sökənmək. Rizadan üstündür. Niyə? Çünki rizada hadisələr var. Bəzən hadisələr səndən asılı olmayaraq xoşlamadığın kimi cərəyan edirsən, razı qalırsan. Amma təvəkkül hadisələrdən asılı olmayan daxili haldır. Bilir? Təvəkkül elə bir haldır ki, istəyir xoş hadisə, istəyir pis hadisədə sən məni gör. İstəyir hər şey sənin xeyrivi olanda, istəyir hər şey sənin ziyanıvı olanda, mənə arxalan. Hər iki halda. Riza daha çox xoşa gəlməz hadisələrə aid olur. Amma təvəkkül hər bir hadisə zamanı. Deyəsən, huva məakum, Quran deyir, Quran buyurur. Huva məakum, eynə məkuntum. Harada olursunuzsa olunuz sizinlədir.